Haber verdiğimiz kimi, emektar artist Tunzalə Əliyevanın səhhəti daha da pisləşərək xəstəxanaya yerləşdirilib. Biqaz xəbər verir ki, xərçəngdən əziyyət çəkən aktrisa Instagram hesabında bu barədə məlumat yayaraq şişin ağciyərinə yayıldığını bildirib. Hər birinizə etdiyiniz dualarınıza narahat olduğunuza görə dərin təşəkkürümü bildirirəm. Bunu da yenəcəm. Sizin dualarınız və həkimlərin sayəsində sağalacam. Bildiyiniz kimi əvvəl uşaqlıq boynunda bədxəssəli şiş var idi. Həkimlərin sayəsində yaxşı nəticələr əldə etdik. Apreldə müayinə zamanı məlum oldu ki, böyrək damarlarımda törəmə şişlər var və 2 ay müalicə aldım. Nəticə yaxşı oldu. Çox təəssüf edirəm ki, 2 gün əvvəl müayinə nəticəsində artıq öyrəndik ki, şiş ağciyərə yayılıb. Hazırda təcili kimyoterapiya aldım. İnşallah 3-cü ağır prosesdən də salamat çıxaram.